Türkiye Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ve Müdafiə Naziri Hulusi Akar'dan sonra Prezident Recep Tayyip Erdoğan'ın Azerbaycan'a destek beyanatı Ermənistan'dan rahatlık yaradı. Telegraf.com haber verir ki, xüsusən də Türk liderinin sərt xəbərdarlığını müzakirəyə çıxaran işğalçı ölkənin mediası Qarabağ savaşında Ermənistanın yeganə müttəfiqi Rusiyanı etinadsızlıqda itham edir. Jurnalist Akop Badalyan Ermənistan-Azerbaycan sərhədində baş verənləri ölkəsini görünməmiş sınaq qarşısında qoyduğunu bildirib. O, Rus-NATO'su adlandırılan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında yalnız İravan nümayəndəsi Viktor Biyagovun ölkəsini dəstəklədiyini bildirib. Badalyanın sözlərinə görə, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Daimi Şurasının iyulun 14-də keçirilən iclasında heç bir müttəfiqi Azərbaycanı qınamadı. Ankara isə dərhal bir qərara gələrək Azərbaycanı dəstəkləyən bəyanat verdi. Badalyan iyulun 13-də Rusiya və Türkiyə prezidentləri arasında baş tutan telefon danışığına da diqqət çəkib. Telefon danışığında Suriya və Liviya məsələləri müzakirə edildi. Ermənistan-Azərbaycan sərhədindəki vəziyyətin müzakirə olunduğu bildirilmir. Akop Badalyan istisna etmir ki, Erdoğan sözü gedən telefon danışığında az da olsa Rusiyalı həmkarı Vladimir Putinlə Ermənistan-Azərbaycan sərhədində baş verən son olayları müzakirə edib. Erməni jurnalist Türkiyə liderinin Ermənistan-Azərbaycan münaqişəsinin həlli prosesindəki aktivliyindən doğan təəccübünü gizlətmir və qəribə bir sual verir. Putin həqiqətən bu məsələdə ənənəsini pozub Erdoğanla danışacaq? Erməni mediasının iddiasına görə Liviya və Suriya böhranları ətrafında Putinlə aktiv müzakirələr aparan Erdoğanın masasında yeni bir məsələ də var. Ermənistan-Azərbaycan münaqişəsi. Həmin iddiaya görə Rusiya tərəfi münaqişəni Suriya və Liviya böhranları ilə əlaqələndirməkdən imtina etsə də Türkiyə tərəfi təkid edir. İşğalçı ölkənin ictimai-siyasi çevrələri narahat olub ki, Suriya və Liviyada Türkiyə ilə anlaşmağa məcbur olan Rusiya sonda Ermənistan-Azərbaycan münaqişəsində də güzəş mövqeyində duracaq.